bu faktları, sübutları gizləyən Ağardaş Qaraşovdu, Rafael Tahirovdu, bir də ki, Nazirin Mavini, Abuturab Bağırov. Cəlilabad rayonu Soyuqbulaq kənd sakinləri Mirxas Sadıqov və Şakir İmanov bildirirlər ki, masallı yardımlı meşələrində təbiətə qarşı soyqırım törədilir. Onlar iddia edirlər ki, bütün bunlar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşələrin İnkişafı Departamentinin direktoru Ağdadaş Qaraşovun səyləri nəticəsində baş verib. Şikayətçilərin iddialarına görə Ağdadaş Qaraşov Meşələrin İnkişafı Departamentinin direktor müavini işlədiyi dövrdə həmin meşələrdə narkotik kollarının əkilməsi ilə məşğul olub. Bu barədə dəfələrlə aidiyyatı qurumlara müraciət edərək 200-ə yaxın məktub və teleqram ünvanlasalar da şikayətlərinə baxan yoxdur. Cəlilabad rayon masallı yardımlı meşələrində olan problem soyqırım gedir. 400-500 hektar meşə əkini tamamilə yoxdur. Əkinlər yoxdur, meşələr soyqırıma məruz qalıb. Dəfələrlə nazirlikdə olmuşuq, nazirin qəbulunda olmuşuq, departamentin direktorunun qəbulunda olmuşuq. Yəni, heç bir qurum buna baxmır. Xahiş edirəm cənab prezidentdən, prezidentimizdən bizim səsimizə səs versin, bizə köməkli gələsin. Biz də bu bütün faktları, sübutları araşdırmağa bizə köməkli gələsinlər. Heç bir qurumdan bizə kömək eləyən yoxdur ki, meşələrdə narkotik əkinləri, 95-ci ildə Ağardaş Qaraşovun şəxsən özünü işlədiyi dövrdə o fakt tutulub. 2019-un yay aylarında da yenə həmin şey təkrar, masallı rayon polis bölməsi tutub, 375 lirə neçə dənə kol olub. 95-ci ildə 3 Ural yüklə masallı rayon bölməsi tutubdur. Ağardaş Qaraşov hələ bugünkü günə kimi hökmranlıq eləyir. Onun da havadarları Nazirin Mavini, onun olsa bir salı Lənkəran Ekologiyasının direktoru Rafael Tahirov. Bunlar hamısı, onlar özləri, bunlar hamısı bunun başında durublar. Bugünkü günə qədər də heç bir şikayətə baxılmır. 200 dənə telegrama vurmuşam, düz 200 dənə. 200 dənə telegramanın qarşısında bir dənə kişi gəlib soruşmur ki, elə bir şey olan kimi bir salilərin kəranı göndərirlər ekologiyanı. Bak, görürsünüz, bütün materiallardır, hamısı. Bunlar hamısı, əkinlərdir, yoxdur. Əkinlər hamısı məhvdur. Bak, görürsən, 200 dənə düz telegramadır. Bu 200 dənə telegramanın cavabı hələ də yoxdur. Demək, dekabrın 19-u nazirin qəbulunda olmuşam, burada. 31-i də Cəlilabadda görüş keçirmişik. Bütün faktları 95-ci ilin diskinə qədər, narkotikin disklərinə qədər hamısını vermişəm nazirə. Hələ bugünkü günə qədər də bir xəbər yoxdur. Bu faktları, sübutları gizləyən Ağardaş Qaraşovdu, Rafael Tahirovdu, bir də ki, Nazirin Mavini, Abuturab Bağırov, birbaşa məhkəmənin qərarı ilə çıxmış adamdır. Cənab Nazir Hüseynqulu Bağırovun vaxtında. Hüseynqulu Bağırov şəxsən onu özü məhkəmənin qərarı ilə meşə torpaqlarını satmaq, meşəni satmaq üçün də onu məhkəmənin qərarına işləm götürüblər. Hələ bugünkü günə qədər də Ağardaş Qaraşov onu öz yaxın adamı olduğuna, qohumu olduğuna, əlaltısı olduğuna, çünki onlar orada Ağardaşın sexlərinə material verirlər. Ağardaşın Masallı rayonunda 10 dənə, 15 dənə material sexi var. Meşələr bərbas halındadır. Lerik, yardımlı, masallı, Cəlilabad, alt üstü əkin yox, meşələr xaraba qalıb. Xahiş edirəm, bu barada bizim cənab prezidentimiz bir sərəmdən bir üstün qalsın. Biz də vətəndaşıq, Azərbaycan vətəndaşıyıq. Bizim şikayətə baxan yoxdur. Masallı polisinə mən şikayət eləmişəm, tutmuşam 347 dənə kolu mən çəkirdim çəkilişlə. Milis məni qoymadı, dedi, televizirə belə, deyirsən çəkmə. Televizirədə vermədilər. Həmin meşəbəni çıxartdılar. Regionun müdürü Şahin müəllimi çıxartdılar. Verdilər Lənkərana. Bu qardaş yox. Qardaş verdi Lənkərana. Orada masaldan çıxartdı, verdi Lənkərana. Verdi Lənkərana. Narkotik gətirdilər. Meşə xaraba pullu adamdır ki, biz bacara bilmirik. Hələ də şikayət edirik. Qardaşın öz qəbulündə mən olmuşam nazirlikdə. Öz qəbulündə mən olmuşam. Nələr... Faktları qoydum onun qabanı, hə, bu, eləyəcəm, eləyəcəm, çıxardacaq, beləcəm, heç nə eləmir. Abturabi oturdurub, Abturab onun Kapital Bank idi. Kapital Bank var, Kapital Bank pul yığır, pul. Pul yığır Abturab onun üçün. Qardaş da burada oturub Bakıda, ekologiyada, departamentin sədridir. Oturub orada, ona heç kim, onu kim müdafiə edir, mən bilmirəm. Bir nümayəndə də verir bizə, biz gedib yoxlayaq, yoxlatdıraq.
Yazdı Rafael Raykelan'da var. Ekologiyanın orada müdürü Rafael. Rafael'e mektubu yazdı. Rafael iki tane gönderir. Onlar da bir alıp koyup cebine çıkıp gelirler. Bizim yazdığımız eserler kalır. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.